Salam, hörmətli tamaşaçılar. Xəbərlərin əsas buraxılışı efirdədir. Studiyada Kazım Quliyevdir. Əvvəlcə anonslara nəzər salaq. Hərbi helikopterlərimiz niyə havaya qaldırıldı? Müdafiə Nazirliyi məlumat yaydı. BMT-nin Təhlükəsizlik Şurası təcili iclas keçirdi. Müzakirələr zamanı İsrail ilə Fələstin nümayəndələri arasında niyə dava düşdü? Dövlət əhəmiyyətli obyektləri partlatmaq istədilər. Rusiya Federal Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyatın detalları açıqlandı. Dedi, qoşun uşağı, bəs bir nəfər vurub öldürüb çay axından. 17 yaşlı yeni yetmə 26 yaşlı gənci niyə küçənin ortasında öldürdü? Yağış yağın kimi onu palçı var təmiz. Yəni, məktəb uşağı mümkün deyə də gəsin. Abşeronun Atyalı qəsəbəsinin yolları niyə təmir edilmir? İndi isə daha ətraflı. Hərbi hava qüvvələrinin helikopter bölmələri təlimlərə cəlb edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Xəbərdə təlimlərin keçirilməsinin əsas məqsədi də açıqlanıb. Hərbi hava qüvvələrinin helikopter bölmələri ilə təlim məşq uçuşları keçirilib. Müdafiə Nazirliyindən bildirilib ki, şəxsi heyətə qarşıya qoyulan tapşırıqlar və təhlükəsizlik qaydaları çatdırıldıqdan sonra hərbi pilotların sağlamlıq vəziyyəti yoxlanılıb. Təlim məşq uçuşlarının planına uyğun olaraq bazalanma aerodromlarından müəyyən edilmiş marşrutlar üzrə uçuşlar edən helikopterlər gündüz və gecə vaxtı havaya qalxma və yerə enmə, hava kəşfiyyatına aparılması, eləcə də digər fəaliyyətlər üzrə tapşırıqları yerinə yetiriblər. Döyüş hazırlığı və praktiki vərdişlərin daha da artırılması məqsədi ilə keçirilən təlim məşq uçuşlarında hərbi pilotlar yüksək peşəkarlıq nümayiş etdiriblər. Daxili qoşunların müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Sərxan Qurbanov xəstəlikdən vəfat edib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Hərbi qulluqçunun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı veririk. Faktla bağlı araşdırma aparılır deyə məlumatda qeyd edilib. Qalıqları aşkar edilən 1-ci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan şəhid Cəmaləddin İbrahimovla Əmircan kəndində vida mərasimi keçirilib. Daha sonra şəhidin nəşi kənd qəbirsanlığında dəfn olunub. Birinci Qarabağ müharibəsində itkin düşən və şəxsiyyəti müəlləşdirilən Elman Cəmalov, Əbülfəz Əbilov, Cavanşir Hüseynov və Tahir Şirinovun nəşinin qalıqları ailələrinə təhvil verilib. Daha sonra şəhidlərin qalıqları Abşeron rayonunun Mehdiabad qəsəbəsində yerləşən şəhidlər xiyabanında torpağa tapşırılıb. Qalıqları aşkar edilən 1-ci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan digər vətən oğlu Qəmbər Yarıyevin meyitinin qalıqları isə Salyan rayonuna aparılaraq ailəsinə təhvil verilib. Qəmbər Yarıyev rayonun Şəhidlər xiyabanında dəfn olunub. Bərdədə isə 1-ci Qarabağ müharibəsində itkin düşmüş hesab olunan mülki şəhid Təranə Zeynalov ilə vida mərasimi keçirilib. Şəhidin nəşi Bərdə şəhər qəbirsanlığında dəfn olunub. Mərasimdə şəhidin doğmaları, rayon hüquq mühafizə orqanlarının əməkdaşları, hərbçilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Ermənistan başnaziri Nikol Paşinyan orta məktəb şagirdləri ilə görüşüb, bu barədə yerli media məlumat yayıb. Bildirilib ki, hökumət başçısı məktəblilərə bu il Azərbaycanla Ermənistan arasında quraşdırılmış 1-ci sərhəd dirəyinin maketini göstərib. Sərhəd dövlətin mühüm simvolıdır. Bu il Ermənistanla Azərbaycan arasında sərhədin delimitasiyası Tavuş vilayətində aparılıb deyə başnazir sərhədin delimitasiyası ilə bağlı məlumat verib. Yaxın şərqdə vəziyyət gərgin olaraq qalır. İsrail 2023-cü il oktyabrın 8-dən bu yana ilk dəfə Livana zərbələr endirib. Əsas hədəf 3 bölgə olub, itkilər var. İsrail müdafiə ordusu Livanın cənubundakı 3 bölgəyə, Mərcəyun, Abbasiya və Blidaya aviazərbələr endirib. Nəticədə Hizbullah qruplaşmasının 3 üzvü həlak olub.
Mərcayunda 4, Abbasiyada isə azı 17 nəfər yaralanıb. Bundan başqa Tir bölgəsindəki Əl-Abbasiyə qəsəbəsi də raket hücumuna məruz qalıb. Bu da 10 Livan vətəndaşının yaralanması ilə nəticələnib. Yerli medianın xəbərinə görə, xəsarət alanlardan üçünün vəziyyəti ağırdır. Saxalın məlumatına görə, onların hədəfi Blida və Rabtaliyyatın yaşayış məntəqələri arasındakı hərbi qurğular, eləcə də Hula kəndi ərazisində yerləşən və İsrail ərazisinə yönəlmiş reaktiv yaylım atəşi qurğusu olub. Qeyd edək ki, sözü gedən hadisə 2023-cü il oktyabrın 8-dən, yəni tərəflər arasında münaqişə başlayandan indiyədək İsrailin bölgəyə ilk belə geniş miqyaslı hücumudur. Qəzzadakı vəziyyət BMT-nin Təhlükəsizlik Şurasını ciddi narahat etməyə başlayıb, buna görə də təcili iclas keçirilib, amma bölgədəki gərginlik bu dəfə də iclasda özünü biruzə verib. Belə ki, müzakirələr zamanı dava düşüb. BMT-nin Təhlükəsizlik Şurası Qəzzadakı vəziyyətlə bağlı təcili iclas keçirib. Toplantıda İsraillə Fələstinin təşkilatdakı rəsmiləri arasında dava düşüb. Fələstinli nümayəndə qarşı tərəfi BMT-nin qınaqlarına məhəl qoymamaqda ittiham edib. So, let me state. Əvvəla icazə verin. Hər kəsə məlum olan bir məsələni qeyd edim. Sizin qınaqlarınız İsrailin vecinə deyil. Bir daha təkrar edirəm. Tel-Əvivə sizin qınaqlarınız maraqlı deyil. Onlar sizin qanun layihələrinizə də qarşı çıxırlar. Hətta buradakı müzakirələrə belə qulaq asmırlar. İsrailin BMT-dəki nümayəndəsi siz danışarkən telefonu ilə oynayır. Dünya ölkələri və Təhlükəsizlik Şurası olaraq sizin aylar öncə bunun qarşısını almaq kimi bir məsuliyyətiniz var idi. Müharibə davam etdikcə, siz davamlı olaraq reaksiya verməli, insanları ölümdən xilas etməli, sülh və təhlükəsizliyi hər kəs üçün təmin etməlisiniz. Yalnız bir sıra ölkələr üçün yox. İsrailin BMT-dəki nümayəndəsi Gilad Erdan da həmkarının ittihamlarını cavabsız qoymayıb. Görünür, siz vaxtınızı yalanlara qulaq asmağa həsr etmək qərarındasınız. Bu yaxınlarda İsrailli uşaqların Hizbullahın hücum nəticəsində ölməsi heç bir narahatlığa səbəb olmadı. Gəlin, sizə aradakı fərqi göstərim. Burada adı olan şəxslər Qəzzada məhv olunan terrorçulardır. Biz sizdən fərqli olaraq etibarlı ölkə olduğumuz üçün faktlarımızı hər zaman yoxlayırıq. Qruplaşmanın üzvləri məktəbi baza olaraq istifadə etdilər. Bu uşaqlar isə daha məktəbə gedə bilməyəcəklər. Lakin ölən uşaqlar üçün təcili iclas keçirməyə siz vaxt tapa bilmədiniz. Bundan başqa Gilad Erdan çıxışında Fələstinli nümayəndəyə müraciət edərək İsrailin dünyanın ən əxlaqlı ölkəsi olduğunu deyib. Bildirib ki, bu səbəbdən də BMT-də dövlətini təmsil etməkdən qürur duyur. Ukrayna Rusiya ərazisinə hücumlarını davam etdirir. Bu dəfə Belqrad hədəf alınıb. Yaranmış vəziyyətə görə vilayətdə fövqəladə vəziyyət rejimi tətbiq olunub. Ukraynanın hücumları ilə əlaqədar Rusiyanın Belqrad vilayətində federal səviyyədə fövqəladə vəziyyət rejimi tətbiq olunub. Bu barədə Rusiyanın fövqəladə hallar naziri Aleksandr Kurenkov məlumat verib. Qeyd edək ki, Ukraynanın hücumları ilə əlaqədar olaraq Belqrad vilayətində bundan əvvəl regional səviyyədə fövqəladə vəziyyət rejimi elan edilmişdi. Vilayətin qubernatoru Vyacheslav Gladkov bildirmişdi ki, yaranmış gərgin və təhlükəli vəziyyətlə əlaqədar federal səviyyədə fövqəladə vəziyyət rejiminin elan edilməsi üçün aidiyyəti qurumlara müraciət edəcək. Xatırladaq ki, Suca və Karinova rayonlarında Ukrayna silahlı qüvvələri ilə silahlı toqquşmalarla əlaqədar avqustun 7-dən Kursk vilayətində regional səviyyədə fövqəladə vəziyyət rejimi tətbiq edilib. Vəziyyət daha da gərginləşdiyindən avqustun 9-da Kursk vilayətində federal səviyyədə fövqəladə vəziyyət rejimi elan olunub. Kursda bir neçə gündür döyüşlər davam edir. Belə bir ərəfədə Rusiyanın qarşı tərəfə bəzi təkliflər göndərdiyi açıqlanıb. Ukraynanın insan hüquqları üzrə müvəkkili Dmitri Lubinets belə bir açıqlama ilə çıxış edib. Təklif nədən ibarətdir, bunu sıradakı sürətdən biləcəksiniz. Kurskda hökm sürən gərgin vəziyyət fonunda Rusiya bir neçə dəfə bizə girovların mübadiləsi ilə bağlı təklif göndərib. Bunu Ukraynanın insan hüquqları üzrə müvəkkili Dmitri Lubinets deyib. O əlavə edib ki, hazırda da qarşı tərəfdən olan həmkarı ilə bu istiqamətdə danışıqlar aparılır. Lubinetsin sözlərinə görə, Rusiyalı girovların hüquqları tam olaraq qorunur. Onların hüquqlarının təmin olunduğu məsələsi Beynəlxalq Qızıl Aypara Cəmiyyəti və BMT-nin də diqqətinə çatdırılıb. Biz Cenevrə konvensiyasına uyğun olaraq istənilən vaxt girovların mübadiləsi prosesini davam etdirməyə hazırıq, deyə Ukraynalı ombudsman bildirib.
Rusiyada terror törətməyə cəhd edilib. Naməlum şəxslər Daxili İşlər Nazirliyinin dövlət əhəmiyyətli obyektində partlayış törətməyi planlaşdırıblar. Artıq həmin şəxslər saxlanılıb. Əməliyyatın bəzi detalları da açıqlanıb. İzləyək. Rusiyanın Tümen vilayətində naməlum şəxslər Daxili İşlər Nazirliyinin dövlət əhəmiyyətli obyektində terror aktı törətmək istəyib. Bu barədə məlumat yerli mediada paylaşılıb. Xəbərdə bildirilib ki, Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları anında hadisəyə müdaxilə edərək baş verə biləcək partlayışın qarşısını alıb. Əməliyyat nəticəsində ərazidə 2 Rusiya vətəndaşı ələ keçirilib. Onların üzərində baxış zamanı 2 ədəd əldə qayırma, yandırıcı və partlayıcı qurğular aşkar edilib. Xəbərə görə şübhəlilərdən biri bombanı polis idarəsinin yaxınlığında qoyduğunu etiraf edib. Terror qruplaşmasının üzvü olduğu ehtimal edilən bu iki şəxs kütləvi qətl ideologiyasının tərəfdarı hesab edilərək məhkəmə qarşısına çıxarılacaq deyə Təhlükəsizlik Xidmətindən bildirilib. Məlumat üçün qeyd edək ki, 2024-cü ilin əvvəlindən bu günə qədər Rusiyada 110 terror aktının qarşısı alınıb. Ölkənin Milli Antiterror Komitəsindən verilən açıqlamaya görə terror cinayətinin hazırlanması və törədilməsi, terrorizmə haqq qazandırması və təbliğatı, terrorçuların maliyyələşdirilməsi və yardım edilməsi ittihamı ilə 1050-dən çox şəxs saxlanılıb. Belarusla Ukrayna cəbhəsində vəziyyət getdikcə gərginləşir. Bir neçə gün öncə Aleksandr Lukaşenkonun da bu ölkə ilə sərhəddə əlavə qoşun göndərmə ilə bağlı tapşırığı münasibətləri daha da kritik həddə çatdırıb. Hətta Belarus prezidenti Ukrayna qüvvələrinin ölkəsinin hava məkanını pozduğunu bildirib. Baş verənlərlə bağlı ekspertlərin şərhləri var. Belarus prezidenti Aleksandr Lukaşenko bildirmişdi ki, Ukrayna qüvvələri Belarusun hava məkanını pozub və hava hücumu müdafiə qüvvələri ölkənin hüdudları daxilində bir neçə hədəfi məhv edib. Əlavə edib ki, biz Ukraynaya hər hansı təxribatın cavabsız qalmayacağı barədə xəbərdarlıq etmişik. Belarus Xarici İşlər Nazirliyi də məlumat yayıb ki, Minsk Kiyevlə diplomatik əlaqələri kəsə bilər. Daha sonra Belarusun BMT-dəki nümayəndəsi dünya ictimaiyyətinin diqqətinə xatırlatma etdi. Bu cür təxribatlar təkrarlanacağı təqdirdə Belarus öz ərazisini qorumaq üçün cavab addımları atmaq hüququna malikdir. Bu kimi bəyanatlar gərginliyin artdığını göstərir. Bir tərəfdən də Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarının Belarusa qarşı sanksiyaları genişləndirməsi də gərginliyi artıran səbəblərdən biri hesab olunur. Sual yaranır ki, bu söz savaşı növbəti cəbhənin açılmasına səbəb ola bilərmi? Ukrayna Belarusla çox uzun bir sərhəddə var və oradan Belarus ordusunun hücum etməsi və raketlər və s.dən istifadə eləməsi Ukrayna ordusunun bir hissəsi müdafiə məqsədilə şimala yığılması səbəb ola bilər. Bu öz növbəsində əlbəttə ki, deyək ki, Ukrayna ordusunun Rusiyaya qarşı müqavimətli zəifləməsinə, sayının azalmasına Rusiya ilə döyüş bölgələrində eyni zamanda Kurska əlavə ordu göndərməməsi səbəb ola bilər. Əlbəttə ki, Belarus prezidenti Lukaşenko son məqama qədər çalışacaq ki, birbaşa müharibənin iştirakı olmasın və piyada şəkildə birbaşa cəbhə xəttindən müharibədə iştirak eləməsin. Digər maraqlı məqam ordunun hazırlığıdır. Belarus silahlı qüvvələrinin raket və artilleriya bölmələri döyüş hazırlığı məsələlərini təcrübədən keçirmək üçün Rusiyadakı poligona göndərilib. Həmçinin Belarus Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb ki, qoşunların sərhəd qruplaşmalarının gücləndirilməsi çərçivəsində silahlı qüvvələrin mexanikləşdirilmiş briqadalarından birinin tankları Ukrayna ilə sərhədə yerləşdirilir. Rusiya göndərdiyi hərbçilərlə bağlı orada əsasən Zenit raket briqadasının eyni zamanda radiotexnika qoşunlarının hərbçilərinin göndərildiyini biz müşahidə edirik. Bunu onun deməyə əsas verir ki, ola bilsin ki, hər hansısa bir formada Belarusiya Rusiya hərbçi göndərə bilər. Ancaq onların aktiv döyüş fazasında nə qədər iştirakı olacaq, o da biraz qaranlıq məsələdir. Çünki məhz Belarusiyanın daxilində və eyni zamanda ətraf qonşu ölkələrinə baxdığımız zaman bu prosesin o qədər də real olmadığını biz açıq-aydın şəkildə görürük. Belarusun Ukrayna ilə birbaşa toqquşma riski real görünmür. Çünki ölkənin digər qonşusu Polşa və NATO ölkələri prosesə cəlb oluna bilər. Belarus prezidenti Aleksandr Lukaşenko bir müddət əvvəl Ukrayna ilə həmsərhəd cənub rayonlarından birinə səfər etmişdi. Vəziyyətin əhəmiyyətli dərəcədə gərginləşməsindən sonra qonşu ölkə ilə gərginliyin aradan qaldırıldığını bəyan etmişdi. Prezidentliyə namizəd Donald Trampın seçki qərargahına edilən kibir hücumla bağlı məlumat vermişdi. Sabiq Ağ Ev rəhbəri bununla bağlı danışıb. Tramp bu məsələdə kimi ittiham edib? İzləyək.
Amerika Birleşmiş Ştatlarının prezidentliyə namizədi Donald Trump İranı onun seçki kampaniyasına kiber hücum etməkdə günahlandırıb. Eyni zamanda o Federal Təhqiqatlar Bürosunun sözü gedən məsələ ilə bağlı araşdırmasını da təqdir edib. Çox sağ olun. Əvvəla onu qeyd edim ki, səsvermədə iştirak etmək mənim üçün böyük şərəfdir. Federal Tədqiqatlar Bürosunun əməkdaşları burada əla bir iş görüblər. Mən bunu yüksək qiymətləndirirəm. Görünür ki, bunu İran həyata keçirib. Çünki mən Tehranla dost deyiləm. Bunun səbəbi isə ondan ibarətdir ki, mən İrana qarşı güclü olduğumu sübut elədim. Yaxın Şərqdə insanları qoruyurdum və onlar bəlkə də bundan o qədər də məmnun olmadılar. Dəqiq deyə bilməyəcəm, lakin zənnimcə bu İran idi. Məlumat üçün bildirək ki, rəsmi Tehran kiber hücumda iştirakına dair Amerika Birləşmiş Ştatlarının iddiamlarını rədd edib. Milli Məclisə seçkilərlə əlaqədar seçki bültenlərinin çapına başlanılıb. Mərkəzi Seçki Komissiyasının sədri Məzar Pənahov prosesi izləyib, daha sonra jurnalistlərin suallarına cavab verib. Hesab edirəm ki, bültenlərin vurulmağında, çapında heç bir problem olmayacaqdır. 6 milyon yarımdan artıq, 500-dən artıq bülten vurulacaqdır. Mətbəənin imkanları genişdir və səliqə ilə görürsünüz ki, kağız məmulatlar hamısı hazır vəziyyətə gətirilibdir və qısa müddətdə bunlar vurulacaqdır. O qrafik üzrə də biz onları demək dairələrə paylayacağıq. 5 gün qalmışa qədər biz dairələrə bültenləri çatdırmalıyıq. 3 gün qalmışa qədər də dairələrdən dairə seçki komissiyaları məntəqələrə çatdırmalıdır bülteynləri. İşğaldan azad olunan torpaqlarda bizim demək 54 məntəqəmiz fəaliyyət göstərəcəkdir. 36, bəli 54 məntəqədir ümumilikdə. Əfsuslar olsun ki, yenə də 400 minə yaxın seçicimiz, bizim müvəqqəti köçkün seçicilərimiz öz ərazilərində səs verməyəcəklər. Ölkənin müxtəlif bölgələrində səs verəcəklər. Ümumiyyətlə də hərbi hissələrdə sərhəd qoşunların səs verməsi üçün cəza çəkmə müəssisələrində də əlavə demək məntəqələr yaradılır. İş azad olunmuş ərazilərdə də demək biz ümumi orada bizim məntəqələrin sayı 54-dür də səhv eləmirəmsə demək ki, o çıxanda 20 məntəqə demək hələlik 5 günlük demək məntəqə bizdə məlumat var. Amma 5 günlük məntəqə ilə adından məlumdur ki, məsələn, sabah da dəyişə bilər. Əgər o hərbi hissələr, axı yer dəyişmələr olur, bilirsiniz, sərhəd qoşunlarında. Elə olsa ki, məsələn, yeni məntəqə yaratmaq məcburiyyətində qala, onu biz yaradacağıq ki, seçicilərimiz sərbəst, rahat səs versinlər. Göyçəydə qətl törədilib, rayonun Əli Kərim küçəsində baş verən hadisə zamanı yeniyetmə 26 yaşlı gənci öldürüb. Əməkdaşlarımız hadisə yerində olub, cinayətin detallarını öyrənməyə çalışıblar. İzləyək. Göyçayda qətl hadisəsi baş verib. Hadisə rayonun Əli Kərim küçəsində qeydə alınıb. Belə ki, aralarında yaranan şəxsi münasibətlər zəminində rayon sakini 17 yaşlı yeniyetmə, rayonun Çayarxı kənd sakini 26 yaşlı Hüseyn Feyzullayeva bir neçə bıçaq xəsarəti yetirib. Ağır bədən xəsarətləri alan yaralı elə hadisə yerindəcə dünyasını dəyişib. Gecə saat 3 iradələri idi, çıxdım eyvana, gördüm cəmaat yığışıb bura, uşaqları yığdım telefondan ki, ay bala, orada nə hadisə var ki, cəmaat yığışıb bura, uşaqlar dedi ki, ana, bəs adam ölüb, oradan baxanda dedim, kimdir, dedi, qoşun uşağı, bəs bir nəfər vurub öldürüb çay axından. Ölən bayda bir şey bilməyəm, yəni çünki deyirlər ki, piyan olub, uşağı o qədər əsəbləşdirib ki, gör bu uşağın əsəbi yerində döyür. Valla necə vaxt bu uşaq burada qonşudur bizlə, biz o uşaqdan pislik görməmişik. Səliqəli mədəni, salamlı, kəlamlı, ata şofirdir, ana evdə qadındır. Yəni iki qardaşlar çox güzel səliqəli uşaqlardır. Qardaşım oldu, dünən gəlib Göyçaya, heç burada olmurdu, Bakıda olurdu. Gələndən bir neçə saat sonra bu hadisə baş verib. Ailələdir, iki uşağı var, bir oğlu, bir qızı var. Birin 5 yaşı var, birin 1 yaşı. Hadisənin hansı səbəbdən baş verib? Yox, hadisənin törədən kimdir, nəticədir bilmirəm. Qeyd edək ki, faktla bağlı Göyçay rayon prokurorluğunda araşdırma aparılır. Hadisəni törətməkdə şübhəli bilinən 17 yaşlı yeniyetmə rayon polis əməkdaşları tərəfindən saxlanılıb. Xəstəliyi yay, qış bilmir. Bir də görürsən ki, boğazın şişib,
qızdırman qalxıb. Elə bir neçə həftədir ölkə ərazisində müşahidə edilən virus kimi. Belə ki, yayılan bu virus tənəffüs yollarının zədələnməsi ilə müşahidə edilir. Bəs bu virus necə yayılıb və ondan necə qorunmalıyıq? Əməkdaşlarımız suallara cavab tapmağa çalışıb. Çıxırlar günün altına, tərirlər, qrip olurlar. Xəstələnmişdim bir ara. Yəni uzun müddət gedir xəstəlik. Çox gedir, yəni bir ay falan belə oldu, xəstə oldum. Baş ağrı, ümumiyyətlə qrip kimi bir şey olmuş, virus kimi bir şey yayılmışdı bir ara. Bir neçə həftədir əhali arasında ara bir hərarətin yüksəlməsi, ümumi zəiflik, baş və əzəl ağrıları, yuxarı tənəffüs yollarının zədələnməsi əlaməti olan öskürək, boğaz ağrısı, burun axması və tutulması, bəzən isə ürək bulanma, qusma, qarın işləməsi kimi hallar müşahidə edilir. Orada virus yayılıbdır, bəli, mən də xəstələnmişdim. 8-10 gündə elə çəkdi də. Kənardan, yəni eşitdiklərim olur, dostlarımın və yaxud məsələn, iş yoldaşlarımın və s. onların ətrafından yolxanlar var, amma öz yaxın ətrafımda yoxdur. Hal-hazırda rastlaşmamışam, amma eşitmişəm ki, yayılıb. Yəni, hamı ehtiyatda olmalıdır, maska ilə gəzməlidir. Yəni, əlimizi yenə köhnə qaydada spirtləməliyik. Xəstək hava şəraitinə əlaqədar olaraq həmişəki kimi soyuq dəymə, qrip. Yəni, bu deməzdim virusdur. Bu, hər zamanki kimi təbiətin qanunda, hava dəyişikliyindən irəli gələn bir şeydir. Siz özünüz də xəstələnmisiniz? Bəli, bəli, xəstəyəm, hal-hazırda da. Bəs görəsən, bu cür xəstəliklər hansı səbəbdən yayılıb və necə qorunmaq olar? Bunlara səbəb əsasən müxtəlif virus və bakterial infeksiyalardır. Qeyd edək ki, hər il isti aylarda kəskin respirator virus infeksiyalarından paragrip, adenovirus infeksiyaları mühitdə dövr etdiyindən hazırda da bu tip xəstəliklər qeydə alınır. Hətta isti aylarda bəzən yoluxma sayılarında artımlar da müşahidə olunur. Bu infeksiyalar əsasən yüngül və fəsadsız keçir. Özümüzü qorumaq üçün xəstəlik əlamətləri olan şəxslərlə yaxın təmasdan çəkinməli, gigiyena qaydalarına əməl etməliyik. Qeyd edilən əlamətləri özündə hiss edən insanlara vaxtında həkimə müraciət etmək tövsiyə olunur. 21-ci əsrdə yaşasaq da hələ də asfalt üzünə həsrət qalan kəndlər var. Abşeron rayonu Atyalı qəsəbəsində olduğu kimi sakinlər deyir ki, 20 ildir yolların bərbad vəziyyətindən əziyyət çəkirlər, amma təkcə problem bununla bitmir. Burada ən azı 4000-dən çox adam əhali yaşayır. Bu əhali yaşamasına baxmayaraq, amma bu yola nəzarət edən yoxdur. Bir bələdiyyə də olsun, bir icra başçısı olsun, bu yollarla maraqlanıb eləmir. Abşeron rayonu Atyalı qəsəbəsinin yolları acınacaqlı vəziyyətdədir. Sakinlərin sözlərinə görə yollar 20 ildən çoxdur ki, asfalt üzünə həsrətdir. Həmçinin qəsəbənin bəzi hissələrində su xətti çəkilərkən adiyyatı qurum tərəfindən yollar dağıdılıb və bir daha bərpa olunmayıb. Qəsəbədə həmçinin antisanitar vəziyyət hökm sürür. Zibil qutuları vaxtı-vaxtında təmizlənmədiyi üçün ətraf məişət tullantıları ilə doludur. İfunət hissindən dayanmaq belə mümkün deyil. Bu küçədir, aşağıda məktəbin küçəsi var. Yağış yağın kimi onu palçıq orada təmiz. Yəni, məktəb uşağı mümkün deyə də geçsin, mən gücdən gəyib oradan keçirəm. Zibil də ki, o 3-4 gündə elədir orada. Bir dənə, biraz uzağa bir jüngasın axar itlər dolu ətrafında. Düşmüşə gedə bilmir. Buradan düşürsən aşağı, piyada geçsən, yağı itim üstümə olsa və mən də bu vəziyyəti oraya geçsəm, yəqin ki, cümsə üstümə qaça bilməyəcəm heç yerə. Qış olanda gələsiz bura, görəsiz ki, vəziyyət nətərdir. Çox bərbat vəziyyət. Sel küçə ilə gedir bütün. Kanalizasiyamız yoxdur. Çox pis, bərbat gündədir. Yağış yağını başı sürmək olmur. Çox pisdir. Zulüm çəkir. Qışda məktəbə uşaq gələ bilmir. Zığın içində, batdağın içində. Çox əziyyət çəkir. Kanalizasiya yoxdur. Şambı quyulardır, o da dolur. Bax, hamının evinin altı sudur. Su axını gəlir, qışda olanda zulüm çəkirik də. Zibil qutuları yoxdur. Vapşimə bir dənə aşağıda bir yerdə, o da həftədə bir dəfə, iki dəfə götürərlər, götürməzdir. Hər yer zibildir. Ay elə kim hara gəlir, turluyur. Məsələ ilə bağlı Hökməli Bələdiyyəsindən bildirildi ki, onlar tərəfindən yaşayış massivinin daxili torpaq yollarına çınqıl tökülüb. Qəsəbənin küçələrinə asfalt örtüyünün salınması maliyyə baxımından mümkünsüzdür. Əraziyə kanalizasiya xəttinin çəkilməsi ilə bağlı iri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinə rəsmi müraciət etdiklərini də dedilər.
Məişət tullantıları ilə bağlı isə daşınmanı edən şirkətlə müqaviləyə xitam verilib. Bələdiyyə əraziyə yeni daşıma şirkətinin cəlb olunacağını vəd etdi. İri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinin mətbuat xidmətindən verilən məlumata görə isə qəsəbənin bir küçəsində su xəttinin təmir bərpası məqsədi ilə işlər görülür. Xəttin təmiri yekunlaşdıqdan sonra qazılan xəndək yol səviyyəsində torpaqla doldurulacaq. Kanalizasiya təchizatı ilə bağlı isə layihə sənədləri hazırlanıb. Maraqlısı budur ki, illərdir hökm sürən mövcud vəziyyətlə bağlı hələ bundan sonra addımların atılacağı deyilir. Qurumların vədlərinə sadiq çıxıb-çıxmayacağını isə zaman göstərəcək. Sonuncu süjetimizdə Azərbaycanın pul vahidindən danışacağıq. Bugün manatın dövriyə buraxılmasından 32 il ötür. Bu illər ərzində milli valyuta ilə bağlı nələr dəyişib? Reportajı izləyək. Azərbaycanın milli valyutasının dövriyə buraxılmasından 32 il ötür. Belə ki, prosesə ölkə başçısının 15 iyul 1992-ci il tarixli milli valyutanın dövriyə buraxılması haqqında fərmanla başlanılıb. Bununla da 1992-ci il avqustun 15-də 1, 10 və 250 manatlıq əskinaslar, noyabrda 5, 10, 20 və 50 qəpiklik sikkələr, dekabrında 5 manatlıq əskinaslar, 1993-cü ilin martında isə 50, 100, 500 və 1000 manatlıq əskinaslar dövriyə buraxılıb. Bu sıraya həmçinin 1994-cü ildə 10.000 manatlıq, 1996-cı ildə isə 50.000 manatlıq əskinaslar daxil olub. 1992-ci ilin avqustundan 1994-cü ilin yanvarına qədər Azərbaycan ərazisində manatla yanaşı rubldan da istifadə edilib. Köhnə nominallı pul nişanları 2006-cı ilin sonuna qədər tədavüldə olub və denominasiya çərçivəsində dövriyyədən çıxarılıb. Uzun illər Cənubi Qafqazın sabit valyutası olan Azərbaycan manatı 2015-ci il fevralın 21-də uzun müddətli fasilədən sonra ilk dəfə kəskin ucuzlaşmaya məruz qalıb. 2018-ci ilin martın 7-sindən indiyədək 1 Amerika Birləşmiş Ştatları dolları 1 manat 70 qəpiyə bərabərdir. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace P2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom və Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectv-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də IP yayımda 66-cı, rəqəmsal yayımda 16-cı, analog yayımda isə 13-cü kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır, axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, salamat qalın.